Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Afpark yaşayış kompleksində 2 otaqlı, əla təmirli, hündür mərtəbəli, yeni tikili 17 mərtəbəli binanın 10-cu mərtəbəsində əşyalı vəziyyətdə gözəl bir mənzil çəkib təqdim edirəm. Dəyərli izləyicilər, mənzilimiz nəqd şəkildə 59.000 manata satılır. İçi dolu vəziyyətdədir. Hazırda qonaq otağını görürsünüz. Afpark yaşayış kompleksində Targov küçəsinin yaxınlığında yerləşən yeni tikili binalardadır. Binada yerləşir mənzilimiz. Dəyərli izləyicilər, lift işləyir, yaşayışlı binadır. Baxın, burada mətbəx mebeli yığılıbdır. Burada qonaq otağı nəzərdə tutulub, mətbəxlə birlikdə. Daha sonra şəbəkə qapı ilə yataq otağına keçid verilibdir. İndi oranı da sizlərə göstərəcəm. Əvvəlcə girişi təqdim edeyim. Bu isə dəhliz hissəsidir. Gördüyünüz öndə çöl giriş qapısıdır. Girişin solunda belə bir dolap yer yığılıbdır. Sağda isə üzbəüzdə güzgülü qapı ilə sanitar qovşaqdır, dəyərli izləyicilər. İçərisində də yeni aksesuarlar var. Çox az istifadə olunub. Döşəməsi qranitdir. Mənzilin istilik sistemi kombidir. Binada su, işıq daimidir. Qazda yekunlaşmış işləri gedir. Yaxın zamanlarda buraxılacaq. Bu hissədə də yataq otağı yerləşdirilib, dəyərli izləyicilər. Baxın, belə bir yataq otağı var. İçərisində yataq dəsti də var. Qeyd edim ki, burada kombinin yerinə görürsünüz Ariston quraşdırılıb. İsti su Aristondur. Yemək isə qaz plitəsində yeri var, yəni tok vasitəsilə hazırlanır. Yəni hər bir şərait var. Sadəcə qaz buraxılan kimi bu Aristonu dəyişib kombi ilə əvəzləmək lazımdır. Radiatorların yerləri də qoyulubdur, gördüyünüz kimi baxın var. Burada da pəncərəsi düşür. Cəmi 59.000 manata nəqd satışdadır. Gözəl də təmiri var. 31 kvadrat metr sahəyə malikdir. 10-cu mərtəbədə yerləşir. 17 mərtəbənin 10-cu mərtəbəsidir. Lifli yaşayışlı binadır. Afpark yaşayış kompleksinin içərisində də hər bir obyekt, hər bir müəssisə var. Çox gözəl bir kompleksdir. Binanın yaxınlığında məktəb, bağça da var. Avtobus dayanacağı da binanın qarşısındadır. 2 dəqiqəlik məsafədədir. Əldə etməyə tələsin, kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Sağ olun, təşəkkür edirəm.